Dövlət Dəniz Agentliyi hava şəraiti ilə bağlı gəmi sahibləri liman kapitanlarını təlimatlandırıb. Gəmilərin hərəkətinin idarə etmə xidmətinin ərazisində lövbərdə duran və hərəkətdə olan gəmilərə məlumatlar ötürülüb. Gəmilərin təhlükəsiz şəkildə lövbər sığınacaqlarında dayanması təmin edilib və onlar radarlarla fasiləsiz müşahidə olunur. Agentlik bildirir ki, Milli Mərkəz təcrübəli kapitanlar vasitəsilə idarə olunur. Qeyd edək ki, bu gün axşamdan Xəzər dəniz akvatoriyasında şimal küləyinin saniyədə 28-30 metrədək güclənməsi, temperaturun 0 dərəcəyə enməsi gözlənilir. Dalğanın hündürlüyünün isə 5-7 metrə qədər artması proqnozlaşdırılır.